məhkəmələrimiz demək bəzisi bağlı keçir. Nəyə görə? Biz özləri izah edə bilmirlər. Qayda belədir. Nədir o qayda? Hardan gəlir? Nədir onun fəlsəfəsi? Nədir onun hüquq və fəlsəfəsi? Heç bilmirlər, bilmək də istəmirlər. Qayda belədir. Sovet hökumətindən qalan praktika belədir. Yuxarıdan da bizə belə deyirlər. Mən istəyirəm bu qadağalar müzakirəyə çıxarsın. Biz müzakirəyik. Nəyə görə bunlar? İsahan müəllim demək, birinci şikayəti onun Ərdan Hacızadə ilə və Emin Abdullayev ilə müdafiəsində buraxılmaması ilə bağlı idi. Dedi bu bəsələmə. Fəqət o məhkəmə yenə də qapalı keçdi. Nəyə görə qapalı keçdi? İkinci bizim şikayətimiz artıq bu qapalı məhkəmələrdən oldu. Nəyə görə məhkəmə qapalı oldu? Heç bir cavab yoxdur. Məqsədə uyğun deyil, qayda verir. Nəyə görə, haradan müzakirə eləyək? O qədimdən qalan o Avropanın orta əsrlərində formalaşan hüquqlar vardı İngiltərədə. Habeas corpus haqq deyirlər ona. Orada demək müstəntiqin öz başınalığını öz başınalığına məhdudiyyət qoymaq üçün bir neçə gündən istintaqdan sonra adamı hakimin yanına gətirirlər. Ki, hakim görsə ki, müstəntiq ədalətsizlik eləyir, dərhal onu dayandırsın, nəsə bir qərar qəbul edəsin. Və o məhkəmələr qapalı deyilir. Nəyə görə o qapalı olmalı? Bu ictimaiyyət bilsin, jurnalistlər bilsin, gəlsinlər, baxsınlar. Demək, İngiltərə orta əsrlərində və ya hərdən bəlkə siz baxırsınız Amerika kinolarına. Gətirirlər müttəhimi hakimin yanına, advokatı zalog verir, ya nəsə bir müraciət edir, zal dolu apar olurub, hamısı müzakirədir. Bizdə yox, bizdə qadağadır, qapalı keçməlidir. Nəyə görə heç özləri də bilmirlər. Bu məsələləri biz qaldırırıq, biz istəyirik. O məsələlər ictimailəşdirilsin, biz müzakirə edək və Azərbaycanda bu praktika ləğv olunsun.